Hər vaxtınız xeyir. Renesansın zamanıdır. Azərbaycan mədəniyyətinin sərhədsiz gözəlliyini təqdim etmək üçün gəldik. Həftənin mədəni gündəminə keçmədən öncə anonslara nəzər salaq. Mədəniyyət mərkəzlərinin illik ümumrespublika müşavirəsində hansı məsələlər müzakirə olundu? Azərbaycan səhər yeməyi ənənələri yeni layihədə təqdim olundu. Türkiyənin tanınan aktyorları Bakıda, Qardaşım Mənim filminin qala gecəsi keçirildi. Orkestr Məni Gözləyir, monotamaşası nümayiş etdirildi. Teatr səhnəsinin ayrılmaz hissəsi, səhnə geyimləri necə hazırlanır? Xalq şairi Səməd Vurğunun 110 illik yubileyi keçirildi. Aşıq sənətinə maraq niyə azalıb? Suala Şimal bölgəsinin cavabı. Regionlarda yeni muzey, kitabxana, mədəniyyət mərkəzləri istifadəyə verilir. Tarixi abidələr bərpa olunur. Bu və digər məsələlər mədəniyyət mərkəzlərinin illik ümumrespublika müşavirəsində yer alıb. Tədbirdə şəhər rayon mədəniyyət mərkəzlərinin yaradılması layihəsi ilə bağlı görüləcək işlər haqqında məlumat da verilib. Yekun yığıncaqda daha nələr baş verib? Birlikdə izləyək. Şəhər və rayon mədəniyyət mərkəzlərinin illik ümumrespublika müşavirəsi keçirildi. Tədbirdə şəhər və rayon mədəniyyət mərkəzlərinin yaradılması layihəsi çərçivəsində görülən işlərdən və qarşıda duran vəzifələrdən danışıldı. Bugünkü mövzu respublikada fəaliyyət göstərən klub və mədəniyyət evlərinin fəaliyyəti ilə bağlıdır. Ölkəmizdə mədəniyyət sahəsində 7000-dən artıq çalışan insanlar var, hansılar ki, bu sahədə çalışırlar. Minə qədər bizim müxtəlif yerlərdə klub müəssisələrimiz mövcuddur və sözsüz ki, burada çalışan insanlar müasir tələblərə uyğun olaraq öz fəaliyyətini qurmalıdırlar. Nazir yararsız teatr, klub və mədəniyyət evlərinin aqibətinin necə olacağını da dedi. Zəif fəaliyyət göstərən müəssisələrimiz vardır və sözsüz ki, onların yenidən bu işin yenidən qurulması bizim üçün çox önəmlidir. Əsas məsələ ondan ibarətdir ki, biz islahatları keçirərək bu klub müəssisələrinin və mədəniyyət evlərinin fəaliyyətini artıq xalq yaradıcı evlərinə çevrilməsi istiqamətində işimizi gördük. Xalq yaradıcılığı paytaxtları, bölgələrdən paytaxta, paytaxtdan bölgələrə layihələri, regionlarda keçirilən festivallar və beynəlxalq tədbirlərin də mədəniyyətimizin təbliğində önəmli rolu var. Azərbaycan artıq dünya miqyasında öz mədəniyyətini təbliğ etməsində çox böyük nailiyyətləri əldə etdi. Bugün Azərbaycan mədəniyyətinin nümunələri bəşəriyyətin mədəniyyət xazinəsinə daxildir və sözsüz ki, bu nümunələrin Azərbaycanın daxilində qorunması, yeni dövrə onların uyğunlaşdırılması çox önəmli bir məsələdir. Müşavirədə mədəniyyət evləri əsasında mədəniyyət mərkəzləri və onların diyarşünaslıq, folklor, sənətkarlıq və digər profilli filialları yaradılır. Bu islahatların paytaxt və bölgələrdə yerləşən klublar üzrə tətbiq olunacağı planlaşdırılır. Şəfiq Elşən, İlkin İlqaroğlu, Bakı. Müşavirədə Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev bildirib ki, qarşıdakı əsas məqsəd yeni uğurlara nail olmaqdır. Elə indi təqdim edəcəyimiz video materialda da gələcək uğurların açarından bəhs edəcəyik. Ölkəmizin turizm imicini inkişaf etdirmək üçün müxtəlif layihələr həyata keçirilir. Azərbaycan Milli Səhər Yeməyi layihəsi kimi. İzləyək. Milli səhər yeməyimiz təqdim edildi. Süfrəyə düzülən təamlar vətənimizin müxtəlif bölgələrindən gətirilib. Azərbaycan Breakfast layihəsinin həyata keçirilməsindən məqsəd ölkənin mətbəx mədəniyyətinin, Azərbaycanın adının bütün dünyada Azərbaycan səhər yeməyi adı altında tanıdılması, eyni zamanda mətbəx mədəniyyəti sayəsində olan milli irsimizin qorunması. Səhər yeməyinə 4 və 5 ulduzlu mehmanxanaların nümayəndələri dəvət olunmuşdu. Layihənin məqsədi mətbəximizi təbliğ etməklə bitmir. Yerli bizim xörəklərimizdən başqa, rayonlarımızda olan yeməklərdən başqa, həmin yeməklərin hazırlandığı ərzaqların hamısı yerli olmalıdır. Bu xüsusi qeyd olunur və sənədin özündə də verilibdir və bu imkan verəcək ki, yerli fermerlərimiz, Azərbaycan kəndçisinin əməyi dəyərincə qiymətləndirilsin. Azərbaycan Breakfast menyusunun təqdimatı gələcəkdə milli yeməklərimizin qeyri-maddi iş nümunəsi kimi tanınmasına da yardımcı olacaq. Azərbaycan Breakfast layihəsi Müəllif Hüquqları Agentliyindən və Breakfastın logosu
qeydiyyatdan keçmişdir, şəhadətnamələrlə təqdim olunmuşdur. Eyni zamanda Azərbaycan Respublikası Standartlaşma, Metrolog və Patent Komitəsi tərəfindən əmtəə nişanı kimi qeydiyyata alınıb. Ölkəmiz xaricdə istehsal edilən ərzaqların daha keyfiyyətlisini hazırlaya bilər. Keçi yağı elə bilirsiniz, dünyanın hər yerində var. Bu yağı almaq ən çətin yağdır və ən bahalı yağdır. Keçi pendiri dünyada var. Bilirsiniz nə qədər bahadır. Azərbaycanda heç onun xaricdəkinin 3-dən 1 qiymətinə satmırlar. Amma bunu gəlişdirmək, xaric bunu tanısın, alsın, bizdə yer istehsal artsın və kəndçimiz dolansın, yaşasın. Şəfiqə Elşən, Pərvin Qəhrəmanlı, Bakı. Renesans davam edir. Bu həftə Nizami Kino Mərkəzindəki izdihamın səbəbi türkəli qonaqlar oldu. Daha doğrusu, qala gecəsi. İllərdir küslü olan, yollarını ayıran iki qardaş və atalarının vəsiyyəti ilə yenidən eyni yola çıxmaq məcburiyyəti. Bəs bu hekayənin sonu necə oldu? Baş rolları Murad Boz, Burak Özçivit, Aslı Enver'in paylaşdığı Qardaşım Mənim filminin qala gecəsini təqdim edirik. Hoş geldiniz. Türkiyənin sevilən aktyorları Burak Özçivit və Aslı Enver paytaxtımızda qonaq oldular. Həmişəki kimi insan əlindən iynə atsan yerə düşməzdi. Aktyorların paytaxtımıza səfərinin məqsədinə gəlincə, Qardaşım Mənim filminin təqdimatı oldu. Baş rolları Burak Özçivit, Murad Boz və Aslı Enver canlandırır. Bir-birinin əksi olan iki qardaş Hakan və Ozan. Təbiətləri fərqli olsa da hər ikisi musiqiçidir. Uşaq yaşlarında analarını itirirlər. Atalarının himayəsində böyüyürlər. Dolanışıq üçün ataları ilə birlikdə məhəllə toylarında ifaçı kimi çıxış edirlər. Sevənləri sevdiyinə vermədilər. Güzəl gözlüm, şirin sözlüm. İllər küsülü qalan qardaşlar atalarının vəsiyyətinə görə bir araya gəlirlər. Elə hadisələr də bundan sonra baş verir. Sən benim həyatımda kamburdan daha fazlasıydın. Sevginlə söylə, bir daha bənlə ilgili haber yapmak istediğinde randevu alsın, öyle gelsin. Bir an birini seni gerçekten sevebileceğine inandım, biliyor musun? Gənc aktyorlar mətbuat konferansında jurnalistlərin suallarını cavablandırdılar. Biz bir film yapsak nasıl bir şey yaparız dedik. Kardeşlik hikayesinden Kardeşim Benim filmini yaparız diye düşündük. Yola böyle çıktık. Murat da evet dedi ve projeye başladık. Devamında da Aslı ile ilgili düşüncelerimiz oldu. Bizim ikimizin arasında enerjimizi en tamamlayacağını düşündüğümüz Aslı'ydı. Şefi Gelişen, Emin Ələkbərov, Bakı. O özünü çox tənha və bədbəxt hiss edir. Gizlətdiyi nələrsə var. Bəlkə də heç vaxt, heç kimə demədiyi sirlər onun həyat faciəsinə çevrilir. Bütün bunlar səhnədə baş verir. Yaratma Əsr İncəsənət Mərkəzində Orkestr Məni Gözlüyür adlı mono tamaşa təqdim edildi. Mən kontrabasçı. Orkestrin kontrabasçısı. Bizim orkestrdə 5-6, bəzən 10 nəfər olur. Hətta olur. Amma mən yegavə kontrabasçı. Məşhur yazıçı Patrik Süskind'in kontrabas əsəri əsasında hazırlanan Orkestr Məni Gözləyir tamaşası təqdim edildi. Sənə həqiqət lazımdır. Hə? Həqiqət lazımdır sənə. Həqiqi sənətkara nə zəmanə, nə də məmləkət heç vaxt qiymət verir. Tamaşa 6 ay ərzəyə gəlib. Mono tamaşa səhnə tərtibatı ilə diqqəti çəkdi. 6 ay ərzində tamaşa üzərində çalışdım, işlədim. Əvvəlcə Alman Mədəniyyət Mərkəzində işlədim. Daha sonra Yaratın səhnəsində işlədik. Məncə tamaşaçılar tamaşanı izləyərkən həm o dövrü görəcəklər, həm də bir insan üzərindən tənhalıq, faciə məsələlərinə
diqqətlə şahid olacaqlar. Orkestr məni gözləyir 45 dəqiqə davam etdi. Burada əsas mövzu insan tənhalığı və problemləridir. Kontrabasçı obrazını aktyor Nofəl Şahlaroğlu canlandırdı. Burada əslində məsələ Patrik Zyuskindin qoyduğu məsələ deyil. Biraz fərqli yanaşmadır. Yəni ki, təbii ki, kontrabasçı tamaşaya baxanda bilinir ki, yəni o kontrabasçı deyil əslində belə baxanda. Yəni bu adamın heç kontrabası ifa eləyə bilmir. Əslində burada insanın tənhalığı, səmiyyətin yəni siyasi problemləri və ya da sosial sinfi mübarizə mi deyim, şəxsiyyətin təklənməsi və s. problemlər qoyulub. Yəni bu sırf kontrabas əsəri deyil. Çünki kontrabas əsərini diqqətlə oxusa görər ki, orada musiqi terminləri çox zəngindir. Kontrabas əsəri bundan öncə Gənc Tamaşaçılar Teatrında səhnələşdirilib. Bu əsərə dünyanın bir çox teatrlarında da müraciət olunub. Şəfiq Elşən, İlkin İlqaroğlu, Bakı. Gəncə Dövlət Dram Teatrında Sadığın Toyu tamaşasının məşqləri davam edir. 12 aktyorun rol aldığı səhnə əsərində adından da bəlli olduğu kimi toy ərəfəsi canlandırılıb. Tamaşanın fevralın sonunda nümayiş olunacağı gözlənilir. Gəncə Dövlət Dram Teatrında yerli yazar, dramaturq sahib İbrahimlinin Sadığın Toyu əsəri əsasında hazırlanan tamaşanın stol arxası məşqləri səhnədə davam etdirilir. Səhnə əsərində adından da məlum olduğu kimi toy ərəfəsi təsvir olunur. Xronometrajı 1 saat 20 dəqiqə olan tamaşada 12 nəfər rol alıb. Səhnə əsərində xalq artisti Alim Məmmədov, Samir Abbasov, Zəminə Cəfərova, Akif Səfərov, Rauf Hüseynov, aktyorlar Vasif İsmayılov, Elnur Məmmədov, Nailə Əhmədova və başqaları iştirak edirlər. İki hissəli tamaşanın quruluşçu rejissoru xalq artisti Vaqif Şərifov, rejissoru Elşad Əhmədov, quruluşçu rəssamı Elnur Axundov, musiqi tərtibatçısı isə Elşən Cəfərovdur. Tamaşa artıq ərsiyə gəlir. Yəni mən yenə deyirəm, hələ tamaşamızın hazır olmaq mərasimli, yəni vəziyyətində bir xeyli var. Amma artıq harada bir işin 30%-ni görmüşük. Yəni hə, tam şəkildə hazırlanmamışıq. Bizim bu bir rəmzdir. Hə, yəni müəllif tərəfindən təxəyyülündə yetişdirdiyi bir, yəni obrazdır. Hə, belə maraqlı maraq oradadır. Yəni burada konkret həyat deyil bu. Bu hansısa fərziyyədir. Yəni təxəyyüldür, müəllif təxəyyüldür. Bax bu baxımdan biz yəni bu tamaşa hazırlamışıq. Yəni mən inanıram ki, bilirsiniz, çoxdan da Gəncə Dövlət Dram Teatrı belə komediya müraciət eləmirdi. Hə, bu gün bu komediya sözünü deyəcək. Mənə belə yəni ki, tamaşaçı da cəlb edəcək. Qeyd edək ki, səhnə əsəri fevral ayının 25-də tamaşaçıların ixtiyarına veriləcək. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Gəncə. Belə bir deyim var, teatr həyatın güzgüsüdür və bu güzgüdə hər kəs özünü görə bilər. Amma teatrın görünməyən tərəfləri də var. Növbəti materialda teatrın gizli qalan tərəfini, pərdə arxasını görəcəksiniz. Bernard Shaw demişkən, həyat bir tamaşadır, biz isə aktyorlar. İndi sizə həyat tamaşasından yox, teatr tamaşasından söhbət açacağım. Teatr tamaşası dekorasiyasız ola bilər, ancaq kostyumsuz yox. İstər səhnədə, istərsə də ekran əsərində yaradılan obrazın dolğun alınmasında səhnə geyimləri mühüm əhəmiyyət kəsb edir. Səhnə kostyumlarının ərsəyə gəlməsində əsas şəxslərdən biri geyim üzrə rəssamlardır. Hal-hazırda mənim əynimdə gördüyünüz bu gözəl libas Jean-Baptiste Molière-in aldadılmış ər tamaşasında istifadə olunan geyimlərdən biridir. Dilə irsən verilir, bunun sayəsində sizin uşaqlarınız da sadəcəm olacaqlar. Səhnə arxasında çalışan bu sənət fədailəri geyim üzrə rəssamlar, modelyerlər, kostyumçu dərzilər, qrimçi pastijor, dekoratorlar ömürlərini məhz teatra həsr ediblər. Həmin insanlardan biri də Sabit Rəhman adına Şəki Dövlət Dram Teatrının geyim üzrə rəssamı Elman Rəşidovdur. Və mən hal-hazırda sizi Elman Rəşidovla tanış edəcəm. Salam Elman müəllim. Salam. Necəsiz? Sağ olun, çox sağ olun. Necəsiz? Çox sağ olun. Gözəl libasın içində daha da yaxşıyam. Elman müəllim, İlk sualımla başlayaq. Neçə ildir bu işlə məşğul olursunuz? Deməli, mən bu işlə hardasa teatrda 15 ildir işləyirəm. 15-16 il belə təqribən. Teatr mənim üçün çox maraqlıdır. Mənim bu hal-hazırda əynimdə olan libası neçə günə hazırlamışsınız? Bu libas hardasa 2 günə əmələ gəlib. Belə asandır?
Əsas məsələ odur ki, bu eskizlər hazırlanılır, kroykası olunur, biçin hissələri. Həm də bu kişilər, mənim köməkçilərim var, hansı ki, onlara mən başa salıram, onlar o başlıqla hazırlayırlar onu. Siz dediniz ki, atanızın sənətini davam etdirirsiniz. Bəs sizin sənətinizi davam etdirən var ailənizdə? Var. Ailəmizdə deyəndə həyat yoldaşım da sənətkardır. Altını qalışsa öyrətmişik. O da burada işləyir. Bir köməkçimiz də odur. Biz sizə təşəkkür edirik. Sağ olun. Çox sağ olun. Yurdumuzu qarış-qarış gəzək şüarı ilə dolaşan aktivist sənətçilər qrupu bu dəfə Sumqayıtda oldu. Rəssamlar təbiət mənzərələrini kağız üzərinə köçürməyə davam edirlər. Ölkəmizin valehedici təbiətinə bir də rəssamların gözü ilə baxaq. Ötən günlərdə Sumqayıt Dövlət Rəsim Qaleriyasında Yurdumuzu Qarış-Qarış Gəzək layihəsi çərçivəsində aktiv rəssamlar qrup üzvlərinin əsərlərindən ibarət Yurdumuzun Rəngləri adlı sərgi təşkil olunub. Sumqayıt Şəhər Mədəniyyət və Turizm İdarəsinin, Sumqayıt Dövlət Rəsim Qaleriyasının, Uluslararası Aktiv Rəssamlar Birliyinin və Feminart Beynəlxalq Qadın Rəssamlar Birliyinin birgə təşkilatçılığı ilə keçirilən sərgidə Nəvai Mətnin layihəsi ilə aktiv rəssamlar qrupunun yurdumuzu qarış-qarış gəzərək ərsəyə gətirdikləri rəsm əsərləri təqdim olunub. Sərginin açılışında Sumqayıt Şəhər İcra Hakimiyyətinin, Şəhər Mədəniyyət və Turizm Şöbəsinin əməkdaşları, Dərbənd Xeyriyyə Cəmiyyətinin üzvləri, Azərbaycan Rəssamlar İttifaqının nümayəndələri və tanınmış incəsənət xadimləri iştirak ediblər. Sərgini giriş sözü ilə açan qaleriyanın direktoru Ellada Həsənova rəssamları təbrik edib onlara yaradıcılıq uğurları arzulayıb. Sonra Uluslararası Aktiv Rəssamlar Birliyinin rəhbəri Nəvai Metin rəsm sərgisi və Aktiv Rəssamlar qrupunun fəaliyyəti haqqında iştirakçılara ətraflı məlumat verərək bu tipli sərgilərin davam edəcəyini deyib. Ləki bu dəfə yurdumuzu qarış-qarış gəzək yox, başqa bir proje adından məsələn, mən belə düşünmüşəm, bir sirr olaraq deyim ki, sirri açın, sevgimizi yayaq hər tərəfə. Bu adla, bu sloganla artıq istəyirik ki, yenidən bölgələrə çıxaq, müxtəlif bölgələrdə və gələcəkdə istəyirik bu tip sərgilərimiz təkcə Azərbaycanda yox, Azərbaycandan kənarda, məsələn, Türkiyənin müxtəlif bölgələrində bu işlərimiz sərgilənsin və bizim Azərbaycanın gənc rəssamlarını, yaradıcı adamlarını Azərbaycan sərhədlərindən kənara çıxartmaq, onların yaymaq, bütün dünya tanıtmaq. Məqsədimiz, amacımız budur. Həmçinin Azərbaycan Rəssamlar İttifaqının nümayəndəsi Asif Rızayev, Sumqayıt Şəhər Mədəniyyət və Turizm İdarəsinin rəisi Mehman Şükürov və digərləri çıxışlarında sərginin əhəmiyyətini yüksək qiymətləndiriblər. Mənə gəlir ki, rəssamların bu cür səfərləri bölgələrdə, bölgələrdən paytaxta, regionlara gedib nümayiş elətdirmələri hər halda mədəniyyətimizə ciddi xeyir gətirir. Yurdumuzu öyrənmək baxımından önəmli olan bu sərgidə ümumilikdə 97 əsər nümayiş olunub. Onlardan 3-ü qrafika, 3-ü xəzləri üzərində işləmə, 5-i batika, 7-si foto, 79-u isə rəngkarlıq əsərlərdir. Sonda sərgiyə gələn hər kəsin heyranlıqla izlədiyi bu əsərlərin müəlliflərinə, tədbirin təşkilində xidməti olan şəxslərə diplom və xatirə hədiyyələri verilib. Təqdim edəcəyimiz növbəti video materialda istedadları görəcəksiniz. Kimisi dadlı təamlar hazırlayır, kimisi də müxtəlif əşyalar. Məqsəd isə eynidir, toplanan vəsait xeyriyyə işlərində istifadə olunacaq. Əl işləri, bəzək əşyaları və dadlı yeməklər. Bütün bunlar sərgidə satışa çıxarıldı. Görəsən, toplanan vəsait hara xərclənəcək? Biz bildiyiniz kimi Murad Şəmirova dəstək oluruq. Murad Şəmirov ağır leykoz xəstəliyindən əziyyət çəkən körpədir. Hal-hazırda Mis şəhərində müalicəsini keçir və biz könüllü şəxslər ona dəstək olmaq üçün ev şiriyatları hazırlamışıq və masada, bizə təşkil olunan masada onları satışa qoymuşuq. Satışdan yığılan bütün vəsait Murad Şəmirovun hesabına milyon vasitəsilə köçürüləcək. Mən
təşkilatçıya öz minnətdarlığımı bildirirəm Ella Bağırovaya ki, o bugünkü gündə bizlərə burada yer ayırıb, yəni masa verib ki, biz öz əl işlərimizi çıxarıb satırıq. 2-3 masa ayırıb bizi kimi mən 50 olan insanların əl işlərini həm tanıtdırmaq, həm özləri öz işlərini satıb, onlar da gələn vəsait birbaşa özlərinə çatar. Bu cür sərgilər ildə bir neçə dəfə keçirilir. Bu isə fiziki məhdudiyyətli insanlara öz işlərini sataraq gəlir əldə etmək imkanını verir. Şəfiq Elşən, Məhəmməd Vəliyev, Bakı. Xalq şairi Səməd Vurğunun 110 illik yubileyinə həsr olunan bədii gecə keçirilib. Tədbirdə şairin həyat və yaradıcılığına həsr olunan video çarx da nümayiş etdirilib. Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq Gəncə Uşaq Yaradıcılıq və İncəsənət Mərkəzində xalq şairi, dramaturq Səməd Vurğunun aradan olmasının 110 illik yubileyi münasibəti ilə bədii gecə keçirilib. Gecədə əvvəlcə tədbirin mahiyyəti haqda qonaqlara məlumat verilib. Bildirilib ki, 2 dəfə SSRİ dövlət mükafatı laureatı olan filologiya elmləri fəxr doktoru, Azərbaycanın ilk xalq şairi, 2 dəfə Stalin mükafatı laureatı Səməd Vurğun ədəbiyyat tariximizdə özünə məxsus çəki malikdir. Tədbirdə sənətkarın həyat və fəaliyyətindən bəhs edən video çarx da nümayiş etdirilib. Mərkəzin Dram Dərnəyinin şagirdləri şairin yaradıcılığından şeirlər səsləndiriblər. Gecədə həmçinin Səməd Vurğunun qələmə aldığı Vaqif dramından səhnəcik göstərilib. Uşaq Yaradıcılıq Mərkəzinin Dram Dərnəyinin uşaqları həmişə Azərbaycanın tanınmış şair və yazıçılarının həyat və fəaliyyətlərinə müraciət edirlər. Belə ki, bizdə Nizami Gəncəvinin, Mirzə Şəhvazihin, Məsəti xanım Gəncəvinin, Bəxtiyar Vahabzadənin yubileyləri həmişə qeyd olunubdur. Biz çalışırıq ki, yetişməkdə olan gənc nəsil bizim şairlərimizi, yazıçılarımızı, onların yazdıqları əsərləri, poemaları, dramları daha yaxında mənimsəsinlər. Təqdim olunanlar ümumilikdə gecənin tədbir iştirakçıları tərəfindən maraqla qarşılanıb. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Elgün Verdiyev, Gəncə. Qərb bölgəsində doğulan şairin aşıq sənətinin inkişafında da mühüm xidmətləri olub. Bu ənənə indi də davam edir. Amma şimal regionlarımızda aşıq sənətinə maraq azalıb. Bunun bir sıra səbəbləri var. Bəs bu səbəblər nədir? Bunu növbəti sujetdə biləcəksiniz. Küləyə arzular dumanda kəndə, havalar aranda isti çəkəndə, el ova yığılıb dağa kökəndə, qışın ortasında külək nə lazım? Aşıq sənədi şifahi xalq yaradıcılığının ən qədim növlərindən biridir. Bu sənət nəsildən nəsilə, dildən dilə keçərək bugünümüzə qədər gəlib çıxıb. Saz, söz sənətinin bugün ən çox inkişaf etdiyi və geniş yayıldığı bölgələr arasında Gədəbəy, Qazax, Tovuz və Şamaxının adını çəkə bilərik. Vaxtı ilə şimal regionunda da aşıq musiqisinin pərəstişkarları çox olub. Lakin hazırda bu sənətə maraq göstərənlər azdır. Bunu elə aşıqların sayından da hiss etmək mümkündür. Onlar bölgədə barmaqla sayılacaq qədərdir. Bu ifaçılardan biri də Quba rayonunun Qonaqkənd qəsəbəsində yaşayıb yaradan aşıq vahiddir. 79 yaşlı ifaçı ilk musiqi təhsilini Şamaxılı ustad aşıq Xan Musa Musayevdən alıb. Bütün sənətkarlar hamısından olar, ancaq aşıq təkdir. Bu sənəti aşıqlığı İlahiyyə bağlanandı, o hər adama qismət olmaz. Bunda elə biraz kəsinlik idi. İndi bütün muğama, saza, sənətə böyük hörmət var. Bu sənət indi gərək mənə qismət olaydı. İndi hayal ki, mən qocalmışam. Mən öyrənən vaxtım deyil, indi nə varsa itirirəm yavaş-yavaş. Vahid Quliyev Şirvanın ustad sənətkarlarından olan Aşıq Bəylər, Aşıq Barat, Aşıq Əhmədalı və Aşıq Əvəzdən bəhrələnib. Bugün gənclərin aşıq sənətinə marağının az olmasından gileylənir. Buna səbəb kimi el şənliklərində bu musiqiyə az yer verilməsini göstərir. Sənətkarın sözlərinə görə, vaxtilə bu ildə toylar aşıqsız keçməzdi. Mən 60-cı ildən bu sənətlə məşğulam. Mənə xalq dayaq olmasaydı, mən nə elə bilərdim? Mən də yüksəldən elə obaya, vətənə, torpağa tanıtan eldir. Nə qədər adlı sanlı aşıqlar olub bu torpağa gəlib. Rəhmətlik aşıq Şakirdən tutmuş Məmməd Ağa, Pəna bu torpağı gəlib görüşüb gediblər. Vahid Quliyev gəncliyində Şirvandan tutmuş, Dərbəndə qədər oba-oba gəzərək el şənliklərində yaxından iştirak edib. İfaçı aşıq bir çox görkəmli ustadların, eləcə də bugün regionda yaşayıb yaratmış aşıq Xaltanlı Tağının şeirlərinə musiqi qoşub. İfaçı özü də şeir yazır. O, aşıq sənətinin inkişafındakı xidmətlərinə görə diplomlarla təltif olunub. Dolandım Azərin küldü torpağı, görmədim hüsnünə bərabər quba, görmədim hüsnünə bərabər quba.
Durun qonaqkənlə yanaşı başa, görən həsrət çəkir ki qardaşa. Görüldür köllərin tam başdan başa, görüldür köllərin tam başdan başa, güllü çiçəkli yay bağlara qubar. Quba Uşaq Musiqi Məktəbinin Xalq Çalğı Alətləri Şöbəsinin müdiri Əlifsət Səlimov deyir ki, regionda aşıq sənətinə marağın az olmasının bir sıra səbəbləri var. Bunlardan biri də şimal rayonlarındakı musiqi məktəblərində saz ifaçılığı ixtisasının və təhsilli kadrların olmamasıdır. İstəyərdim ki, Qubada da, Xaçmazda fərqi yoxdur. Digər rayonlarımızda da aşıq sənəti inkişaf etsin. Musiqi məktəblərimizdə saz ifaçılığı ixtisası ayrılsın, bu ixtisas üzrə dərslər keçirilsin, mütəxəssislər işləsin. 2009-cu ildə Azərbaycanın aşıq sənəti UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Bu da milli adət-ənənələrimizin dünyada tanıtılması və təbliği istiqamətində mühüm rol oynayıb. Sənət insanın xəzinəsidir, ən zəngin insan mənəviyyatı zəngin olandır. Növbəti həftədə mədəniyyət aləmində baş verən yenilikləri bizdən xəbər alın. Görüşənədək, kanal dəyişməyin, vətən burdan başlayır.